Salam, bu video dərsdə vektorların vektorial hasilindən, qarışıq hasilindən danışacaq. İki A və B vektorları bizə verilmişdirsə, A və B vektorların vektorial hasili elə C vektorunun uzunluğuna deyilir ki, bu C vektoru iki şərti ödəməlidir. C vektoru A və B vektorların müstəvisinə perpendikulyar olmalıdır. A, B, C vektorları sağ orientasiyalı olmalıdır. Yəni necə? C vektorunun son ucuyla A və B vektorlarına baxanda, A vektoru və yaxud da B vektoru bir-birinə nəzərən müəyyən buca qədər fırlanmış olsun. Onda bu A və B vektorların vektoral hasilini biz belə yaza bilərik. A vektoru, B vektoru, vektorial hasil bərabərdir hər hansı bir C vektorunun uzunluğuna. Bunu da qeyd edelim ki, A və B vektorların vektorial hasilinin həndəsi mənasını belə başa düşmək olar ki, A və B vektorlarının B vektorlarından yaranmış bir poliqramın sahəsi. Bu da ki, bu bizim A vektorumuzdur. Bu da ki, bizim B vektorumuz olsun. Bu da ki, A və B vektorlarından indi bir dənə poliqram yaradaq. Təbii ki, bu A və B vektorların arasında bir fi bucağı da vardır. Biz bilirik ki, bu A və B vektorların yaranmış poliqramın sahəsi nəyə bərabərdir? A vektorunun uzunluğu vurulsun, B vektorunun uzunluğu vurulsun, bu vektorlar arasındakı bucağın sinusunun hasili. Onda biz dedik ki, C vektoru elə A və B vektorunun vektorial hasili elə bir C vektoruna deyilir ki, A vektoru ilə B vektorunun vektorial hasilinin uzunluğu bərabərdir. Modulca A vektoru vurulsun, modulca B vektoru vurulsun. Bir də A və B vektorları arasındakı bucağın sinusu. Yəni, belə başa düşmək olar ki, A və B vektorların vektorial hasilini nədir? Onların elə A və B vektorlarından yaranmış poliqramın sahəsi. Əgər burada pi bərabərdir 0 olarsa, aydın məsələdir ki, burada poliqramın sahəsi nəyə bərabərdir? 0-ə. Və burada da qeyd edim ki, bu həmçin nədir? Həmin poliqramın sahəsi. Poliqramın sahəsi, S poliqram. Pi bərabərdir 0 olarsa, sinus 0 da 0-ə bərabərdir. Onda A və B vektorların vektorial hasili nəyə bərabər olacaq? 0-ə. Sinus 0 da 0-dır. Ya da ki, A vektoru ilə B vektoruna bərabər olarsa, A vektoru B vektoruna bərabər olarsa, elə B vektorun yerinə də yazırıq A vektoru, onda yenə də bucaq 0-ə bərabərdir. Onda yenə də biz nə deyirik? Sinus 0 da 0-ə bərabərdir. A və B vektorlarının vektorial hasili yenə də nəyə bərabərdir? 0-ə. Buradan siliram. İndi A və B vektorlarının koordinatlarla vektorial hasilini yazaq. A vektoru, B vektoru. A vektorunun koordinatları olsun AX, AX, AY, AZ. B vektorunun koordinatı olsun BX, BY, BZ. Onda biz nə edə bilərik? Bunların bazı koordinatlarını da yaza bilərik, İJK. Bunlardan bir dənə matris düzəldə bilərik. Onda A vektoru ilə B vektorunun vektorial hasili bərabər olur. Bərabər olur. Həmin matrisin determinantı İ, J, K. Bu bazis koordinatlarıdır. AX, AY, AZ, BX, BY, BZ. Bu matrisin determinantını hesablasaq, elə A və B vektorların vektorial hasilinə bərabər olacaq. Bunu da hesablamaq üçün üç tərtibli determinantın hesablanması qaydasından istifadə edə bilərsiniz. Ya da ki, minorlar üzrə baxsaq, onda olacaq. İ minoruna görə baxsaq, İ minoruna görə baxsaq, olacaq nə? AX, İ minoruna görə baxsaq, AX yox. AY, AY, AZ, AZ, BY, BZ. İ minoruna görə. Üstə gəlinsin. İndi J minoruna görə baxsaq, bunlar üstündə xətt çəkiləcək. AZ, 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 AX, AX, BZ, BX. BZ, BX. Bu da ki, oldu J minoruna görə. Üstə gəlinsin. K minoruna görə baxsaq, olacaq nə? AX, AY, BX, BY. Bu da ki, K minoruna görə. İndi bir dənə nümunə göstərək.
Belə bir nümunə verilir bizə, misal verilir bizə. A vektorun koordinatları, A vektorun koordinatları 1, mənfi 2, 3. B vektorun koordinatları, B vektorun koordinatları 2, 1, mənfi 1. 2. Bizə deyir ki, bu A və B vektorların B vektorlarla düzəldilmiş poliqramın sahəsini tapın və yaxud da bu A və B vektorların vektorial hasilini tapın. Biz nə edirik? Bunların koordinatlarından biz matris düzəldirik və həmin matrisin determinantı hesablayırıq. Onda A vektorunun ya B vektorunun vektorial hasili bərabər olacaq və yaxud da bu poliqram sahəsi bərabər olacaq. İ, J, K. Sonra koordinatları yazırıq. 1, mənfi 2, 3, 2, 1, mənfi 1. Bu determinantı hesablayırıq. Bundakı hesablasaq, i minoruna görə baxsaq, olacaq. Bu birinci sətir və birinci sütun üzrə xətt çəkildi. Mənfi 2, 3, 1, mənfi 1, i. Üstə gələsin. J minoruna görə baxsaq, 3, 1, mənfi 1, 2. Mənfi 1, 2. J minoruna görə. Üstə gələsin. K minoruna görə baxsaq, olacaq 1, mənfi 2, 2, 1. Bir dəki K minoruna görə. Bir də bərabər olacaq. Determinantları hesablasaq, mənfi 2 çıx, geçəm, 2, 2 çıxılsın, 3, mənfi 1, mənfi i, üstə gəlinsin. Bu determinantı hesablasaq, 6, 7, j, üstə gəlinsin. Bu determinantı hesablasaq, 1 çıxılsın, üstə gəlinsin, 4 olacaq, 5, k. Deməli, onda bu poliqramın sahəsi bərabər olacaq. Bərabər olacaq. Kök altında mənfi 1-in kvadratı 1, üstə gəlsin 7-nin kvadratı 49, üstə gəlsin 5-in kvadratı 25. Bu da eləyəcək. Kök altında 75, bu da bərabərdir. 5 kök altında 3. Və yaxud da A və B vektorların vektoral hasili bərabər oldu. 5 kök altında 2. Belə. Qarışıq, iki vektorun qarışıq hasilindən danışa bilərik. Qarışıq hasil nədir? A, B, C vektorları bizə verilmişdirsə, bu vektorların qarışıq hasili A vektoru ilə B vektorunun vektorial hasilinin C vektoruna skalar hasilinə olan hasilidir. Tutaq ki, bizə A, B, C vektorları verilib. A, B, C. Deməli, vektorial hasilini öyrəndik ki, iki vektorun vektorial hasilinin həndəsi mənası nədir? Həndəsi olaraq belə başa düşmək olar ki, həmin vektorlar üzərində qurulmuş poliqramın sahəsi. İndi qarışıq hasildə də həndəsi mənası başa düşmək olar. ABC vektorlarının, dedi ki, qarışıq hasil nəyə bərabərdir? A və B vektorlarının vektoral hasili ilə C vektorun skalar hasili. Belə yazmaq olar ki, A və B vektorlarının vektorial hasili ilə C vektorunun skalar hasili. Bu hasili biz hesablasaq, A və B vektorların vektorial hasilinin C vektoruna skalar hasilini hesab, iki vektorun skalar hasilini bilirik də necə hesab edirik? İndi A və B vektorlarının vektorial hasilinin C vektoruna skalar hasilini hesablasaq, biz ABC vektorlarının qarışıq hasilini tapmış oluruq. Burada da biz bir dənə determinant yarada bilərik. Təbii ki, bunun koordinatları verilib üç ölçülü fəzada. Onda ola AX, BY, AX, AY, AZ, BX, BY, BZ, CX, CY, CZ. Onda burada da biz yenə də bir matris düzəldə bilərik. Üç tərtibli matris. Həmin matrisin determinantı hesabla bilərik. Matrisin determinantı hesablasaq, elə bizə bu qarışıq hasili verəcəkdir. Onda koordinatları yazsaq, AX, AY, AZ, BX, BY, BZ, CX, CY, CZ. Biz bu determinantı hesablasaq, bizə elə bu qarışıq hasili verəcəkdir. Ya da ki, bu iki vektorun vektorial hasilini tapıb, bu C vektoruna skalar hasilini tapıb, yenə də bizə bu determinantından eyni qiymət verəcəkdir. Əgər bu determinant sıfıra bərabər olarsa, onda biz deyə bilirik ki, A, B, C vektorları komplanar vektorlardır. Buradan siliyirəm. Burada 2-3 xassa var, ondan qeyd edim ki, ABC vektorlarının qarışıq hasilində ABC vektorları dairəvi olaraq yerini dəyişirsə, o qiymət yenə də dəyişməyəcək. Yəni ki, bu eyni zamanda həmçinin bərabərdir. Yəni ki, bu bərabərdir. Nəyə? B vektoru ilə C vektorunun vektorial hasilinin
A vektoruna skalar hasili. Yəni ki, burada qiymət dəyişməyəcəkdir. Bu xəstəlindəki yadda saxlayın. Dedi ki, A və B vektorlarının vektoral hasilinin həndəsi olaraq biz belə başa düşə bilərik ki, A və B vektorlar üzərində qurulmuş paralelogramın sahəsi. Bəs A, B, C vektorların qarşıq hasilinin həndəsi olaraq necə başa düşmək olar? Bu vektorlar üzərində qurulmuş paralelepipedin həcmi. Deməli, biz deyə bilərik ki, həmin bu A vektoru, B vektoru, C vektoru üzərində qurulmuş paralelepipedin həcmi nəyə bərabərdir? V bərabərdir. Eyni zamanda bu vektorların qarşıq hasili. Bu vektorların qarşıq hasili. Bu vektorlar üzərində qurulmuş piramidənin həcmi isə bərabərdir. Bu paralelepipedin həcmidir. Paralelepipedin. Bu piramidənin həcmi isə və piramidə bərabər olacaq. 1/6 bu qarışıq hasil və yaxud da 1/6 vurulsun bu V paralelepiped. Paralelepiped. Piped. Deməli bu qarışıq hasili biz hesablasaq, 3 tərtibli determinantı biz hesablasaq, həmin vektorlar üzərində qurulmuş paralelepipedin həcmini tapmış olaraq. İndi bir dənə misal göstərək mənə. Tutaq ki, bizə belə bir təpələri bu nöqtələrdə olan bir paralelepiped verilib. M1 bərabərdir 1, mənfi 2, 0. M2 bərabərdir mənfi 1, 0, 1. M3 bərabərdir 2, mənfi 2, 1. M4 bərabərdir 3, 2, 1. 3, 2, 1. Deməli, bu təpələri bu nöqtələrdə olan bizdən piramidanın həcmi soruşur. Dedi ki, piramidanın həcmi nəyə bərabərdir? Bu qarışıq hasilin, burada indi biz 3 dənə vektor düzəldəcəkdə, birinci qoy vektorlar düzəldim. Burada A vektoru bərabər olacaq nəyə? M1, M2 vektoruna. Bu da bərabərdir. Koordinatları yazsa olacaq nə? Mənfi 1, mənfi 2, 0, çıxılsın 2. Bu mənfi 2-də koordinat. Mənfi 2, 0, çıxılsın 2. 0, çıxılsın 2, 2 olacaq. Yoxsa yox. 0, mənfi 2-də bu koordinat. Yox, bu müsbətdir. 0 çıxsın 2, mənfi 2. Sonra 1 çıxsın 0, 1. Bu oldu A vektoru. Və bunu bazı üst üzrə ayrılışını yazsaq, olacaq mənfi 2, i. Üstə gəlinsin, yox. Çıxsın 2, j. Üstə gəlinsin, k. Bu oldu A vektoru. B vektoru bərabər olacaq. B vektoru bərabərdir. M1, M3. Bu da bərabərdir. M1, M3 bərabər olacaq. 1, 2-dən 1 çıxdı. Mənfi 2-dən 2 çıxsa, mənfi 2-də bu koordinat. Mənfi 2-dən 2 çıxsa, mənfi 4. Sonra 1-dən 0 çıxsaq, 1. Onda bunun ayrılışını yazsaq, olacaq i çıxılsın 4, j, üstə gəlinsin k. Bir də ki, C vektorunu yazaq. C vektoru bərabər olacaq. M1, M3-ü yazdıq, M1, M4 vektoru elə. Təpələri bu nöqtələrdədir də. Onda C vektorun koordinatları olacaq. M1, M4 vektorun koordinatları olacaq. 3-dən 1 çıxanda 2. Sonra 2-dən 2 çıxanda 0. Sonra 1-dən də 0 çıxanda 1. Bu da bərabər olacaq. 2, i, üstə gəlinsin 0, j, üstə gəlinsin k. Deməli, biz bu 3 vektorun qarşıq hasilini hesablasaq, biz nəyi tapa bilərik? Həmin vektorlar üzərində paralelepipedin həcmini tapa bilərik. Bizdən isə bu piramidanın həcmi soruşur. Bunu 1/6 vuracaq. Təbii ki, o piramidanın həcmini tapa bilərik. Deməli, onda bu vektorların qarışıq hasili bərabərdir. Determinant düzəldik. Determinant. Olacaq nə? Mənfi 2, belə yazmanın da mənası yoxdur. Yazdım da. Mənfi 2, 1. Mənfi 2, 1. Virgülə ehtiyac yoxdur. Sonra A vektorun koordinatları 1, mənfi 4, 1.
1, mənfi 4, 1. C vektorun koordinatları 2, 0, 1. Baxın, bu determinantı hesablasaq, biz nəyi tapmış oluruq? Burada ABC vektorların qarışıq xassəsidir. Və eyni zamanda bərabər idi paralelepipedin elə həcminə. Paralelepipedin həcminə. Bizdə isə bu vektorlar üzərində, təpələri bu nöqtələrdə olan piramidanın həcmi soruşur. Deməli, bu vektorlar üzərində qurulmuş piramidanın həcmi soruşur. Bu piramidanın həcmi bərabər olacaq və piramida bərabər olacaq. Və piramida bərabərdir. 6-da 1 vurulsun bu determinant. 6-da 1 vurulsun bu paralelepipedin həcmi. Bu determinantı hesablamışıq burada, vaxt çox getməsin deyə. Bu determinantın qiyməti bərabərdir 2-yə. 2-yə. Onda bu təpələri bu nöqtələrdə olan və yaxud da bu vektorlar üzərində qurulmuş piramidanın həcmi bərabər olacaq nəyə? 3-də 1-ə. Belə, vektorların qarışıq hasilindən, vektoral hasilindən danışdıq. Hələlik bu qədər, növbəti videolarda görüşərik. Sağ olun.